Özbekistan'da gayri adi hadise baş verir. Bir gaz haber verir ki, sözü gedən ölkədə iki başlı uşaq dünyaya gəlir. Özbekistan mətbuatının yazdığına əsasən, həkim uşaq haqqında iki bədən tək bir vücudda inkişaf edib. Tibb dilində bu anomaliya Siam əkizi adlanır. Bu 220 mindən bir görülən nadir hadisədir. Amma 30-50 yaşına kimi yaşaması mümkündür. Hazırda uşaq reanimasiyadadır. Açıqlamasını verib.